Akvatika, Orlando, Florida. Bir ədəd süni dalğalı nəhəng su hovuzu əhaliyə kifayət etmədiyi üçün Akvatika komandası daha bir böyük hovuz tikmək qərarına gəldilər və beləliklə hazırda burada yan-bayan 2 ədəd iri tutumlu hovuz var. Başqa su parklarından üstün cəhəti təkcə ərazinin böyük olmağı deyil. Burada şəffaf sürüşkən borular da var ki, delfinlərin yaşadığı hovuzun içindən keçir. Yəni, siz borudan sürüşərkən həm də delfinləri seyr edə bilərsiniz. Akvaparkın 1 tam 1360 ton yumuşaq, ağ qumu və 60 mindən çox bitki növü ilə örtülən qızmar çimərlikləri var. Akvaventure, Waterpark, Dubai, Birləşmiş Ərəb Əmirliyi. 2013-cü ildən etibarən bura yaxın şərqin ən böyük su parkı və ən uzun sürüşkən su borusu hazırlanıb. Parkın ərazisində bir neçə su gəmisi, 700 metr uzunluğunda çimərlik zonası və Shark Lagoon var. Beach Park, Braziliya. Beach Park'ı məşhur edən onun 41 metr hündürlüyündə olan slide borusudur. Sürüşərkən sürət saniyədə 64 metr olur. Siam Park, İspanya. Siam Park Tenerife adasında Tayland abuhavalı bir su parkıdır. Parkın ən populyar nöqtəsi 27 metr hündürlükdə məbəd formalı bir güllədir. Burada həmçinin köpək balığı ilə dolu bir akvaryum da var. Tropical Iceland, Almanya. Qapalı halda inşa edilən ən böyük akvapark sayılır. Bir günə 6000 turist qəbul edən akvaparkın hovuzunun uzunluğu 200 metrdir. Waterkap, Waterpark, Beijing. Waterkap Waterpark'da bütün sürüşkənlər xaricdə hazırlanıb və eksport edilib. Maraqlı dizayn ilə seçilən bu akvapark tətilinizə xüsusi əyləncə qatacaq.